dövlətin qoyduğu icra başçısı, qoyduğu deputat, bu deputatı xalq seçməyib çünki bu deputatı dövlət qoyur. Zakasla qoyur hamısı. Hər iş zakasla görür. Ona görə də bu vəziyyət yaradır. Əgər könüllü olunsaydı bu vəziyyət yaranmaz. Görürsünüz də, görürsünüz. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini bildirir ki, rayonun yuxarı Cürəli və Təzəkənd kəndlərində su problemi var. İnsanların ən çox suya ehtiyacı olduğu vaxtlarda əhali su qıtlığından əziyyət çəkir. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Bu da bizim xətlərimiz, su xətlərimiz. Görürsünüz, bax görürsünüz, bax görürsünüz. Biləsuvar rayonunun yuxarı Cürəli Təzəkənd kəndinə verilən su. Görürsünüz də suyu, mən də şuluzların içərisindəyəm. Bugün qurban bayramıdır. İnsanlar yuvunmalıdır, qurbanlar kəsilir, qurbanlar təmizlənməli, qanları yuvulmalıdır. Bak, görürsünüz suyun vəziyyətini, görürsünüz də. Bak, bu suyun vəziyyəti. Bu dövlət hara baxır, bu dövlətin qoyduğu icra başçısı, qoyduğu deputat, bu deputatı xalq seçməyib çünki bu deputatı dövlət qoyur. Zakasla qoyur hamısı. Hər iş zakasla görür. Ona görə də bu vəziyyət yaradır. Əgər könüllü olunsaydı bu vəziyyət yaranmaz. Görürsünüz də, görürsünüz. Suzdardakı vəziyyəti görürsünüz də, görürsünüz. Bu ermənilər bizə bu əziyyəti verməyib. Erməni bizə bu əziyyəti verməyib. Heç bir düşmənimiz bizə əziyyət. Yəni düşmənlərimiz daxildədir. Hakimiyyətdə oturub hamısı. Hamısı oturub hakimiyyətdə başımızda. Biz də onların üzünə baxırıq, onları da bir-birini müdafiə edirik.